Ah, Paris. Avropanın qəlbində yerləşsə də taliyindən qaça bilməyən şəhər. Düz 175 il öncə öz sakinlərinin amansızlıqla qətlə yetirilməsinə şahidlik edib bu torpaqlar. İyun 1848-ci il. Fevral inqilabından sonra qurulan ikinci respublika özünü doğrultmur. İşçilər narazıdır, çünki yeni hakimiyyət onların işçi hüquqlarını tanımaqdan imtina edir. Lakin küçələrə axın edən işçilərin nəinki hüquqları, həyatları da əllərindən alınır. Paris küçələrində etirazçılar amansızlıqla qətlə yetirilir, bu az deyilmiş kimi onların evləri də güllə baran edilir. Burada diqqət çəkən məqam isə odur ki, hakimiyyət etirazların qarşısının alınması məqsədi ilə Əl-Cəzairdə 12 il qətliyam törədən generalı Fransaya qaytarır. General Ejen Kavinya qərəblərə göstərdiyi qəddarlığı öz həmvətənlərinə də heç çəkinmədən nümayiş etdirir. Bütün bu faktlardan sonra Fransanın Xocalıda 613 nəfəri gözünü qırpmadan qətlə yetirən Ermənistanı bugün silahla təmin etməsi artıq təəccüb doğurur. Fidan Şakirqızı, ASTV Xəbər.